Avqustun 6-sında ictimai fəallar Gülnarə Mehdiyeva, Sevgi İsmailbəli və Nərmin Şahmarzadə, jurnalistlər Nərgiz Absalamova və Lüviyyə Əli Xəzər rayon prokurorluğuna şikayət ediblər. Onlar iddia edir ki, avqustun 4-də Xəzər rayon polis idarəsində onlara qarşı zorakılıq olub. Xəsarət izlərini sənədləşdirmək üçün prokurorluq onları ekspertizaya yönləndirib. Məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Xəzər rayon şöbəsində ekspertiza aparılıb. Gülnarə Mehdiyeva deyir ki, onlara qarşı zorakılıq göstərən polislərin cəzalandırılmasını istəyirlər. Polisin əməlləri qanunsuzdur və onların törətdiyi əmələ görə cinayət işi açılmalıdır. Yəni, mən hər hansı bir üzrə və ya töhmətə və ya nəyəsə heç razı da deyiləm. Birbaşa onlara cinayət işi açılmalıdır və cinayət məsuliyyətinə cəlb olmalıdır. Çünki heç kimin, heç bir polisin ixtiyarı yoxdur ki, hətta qanunsuz əməl törədən bir insana belə yəni zorakılıq göstərilsin, hətta hərbi əsirə belə zorakılıq göstərə bilməsin. Yəni, adi qapı boyamağa görə insanlara döymək, şərəf əlaqətini alçaldan iyrənc sözlər demək qəti şəkildə olmaz. O insanların heç bir polis idarələrində təmsil oluna bilməz və eyni zamanda da cinayət məsuliyyətinə cəlb olmalıdır. Bu tələblə biz şikayət vermişik. Nərmin Şahmarzadə qeyd edib ki, onlar həmçinin Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqədar şöbəsinin rəisi Elşad Hacıyevdən də şikayətçidirlər. Eyni zamanda şikayətlərimizi yenidən təkrarladıq və vəkil də burada bizə kömək elədi. Və axıra qədər bu işin arxasınca gedəcək və həmin şəxslərin cinayət məsuliyyətinə cəlb olunmasını tələb eləyəcək. Çünki bizə çox ağır təhqirlər işlədiblər bizə qarşı, eyni zamanda fiziki şiddət göstəriblər. Başımıza, bədənimizin digər müxtəlif yerlərinə əşyalarımızı qırıblar. Üstəgəl, yəni bütün bunları etdiklərini bir növ təkzib eləyirlər. Eyni zamanda biz Elşad Hacıyevdən də şikayətçi olacaq. Çünki o bizi dinləmədən, biz hər hansısa bir açıqlama vermədən bildirib ki, hər hansısa bir fiziki xəsarət və yaxud da hər hansısa bir şiddət olmayıb. Yəni, bu yalan iddiadır. Ona görə də ondan da şikayətçi olacaq. Qızların əsas odur ki, aksiya edərkən polis tərəfindən tutulublar və bölmədə döyülüblər. Bununla bağlı artıq biz həm həmin gün şikayət etmişik, həm də bugün Xəzər rayon prokurorluğuna müraciət etmişik və artıq ərizələr götürülüb. Bizi deməli, ekspertizaya göndəriblər ki, qızların üzərində olan xəsarət izləri fiksə olunsun və gedişatda da şikayət edəcəyi prokurorluq da araşdıracaq və hüquqi qiymət verəcək. Bir qrup qadın hüquqları fəalı avqustun 4-də Bakı Şəhər Xəzər rayon polis idarəsinin binası önündə aksiya keçirib. Onların etirazının səbəbi polisin avqustun 3-də əri tərəfindən qətlə yetirildiyi iddialının Sevinc Məhərramovanın şikayətini araşdırmamasıdır. Sevincin qatili dövlətdir. Sevincin qatili dövlətdir. Qadın qətilləri siyasidir. Qadın qətilləri siyasidir. Qadın qətilləri siyasidir. Polis idarəsində jurnalistlərə və fəallara qarşı zorakılıq göstərildiyi iddia olunur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Elşad Hacıyev deyib ki, saxlanılanlara qarşı heç bir zorakılıq baş verməyib.